أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته دياري المسلمون قربان كستلر كان Qurban kəsdirən şəxs. Onun adının deyilməsi lazımdırmı ki, bu qurbanı kim kəsdir? Bəli, şəriətdə bu icazəli əməllərdən sayılır. Bunun da dəlili Allahın Resulü sallallahu alayhi və sallamdan rəvayət olunmuş harada isə 3 hədisi vardır ki, bu mövzudadır. Ki həmin hədisdə göstərilir ki, Allahun Resulü hayvan keserken demişdir ki: Bismillah, vallahu ekber. Haza anni ve ammen lem yudha min ummati. Rivahu Tirmizi. İmam Tirmizi'nin 1521 sayılı hadisinde Cabir bin Abdullah'tan rivayet olunan hadiste deylir ki: Cəbir bin Abdullah deyir: Mən Allahın Resulü ilə Adəh günü, yəni qurban günü birlikdə idim və mən şahid oldum ki, o musallada bizə namaz ə, xütbə verdi, namaz qıl xütbə verdi xütbədən sonra xütbə də ki namazdan sonra verilir. Bayramda xütbə namazdan sonra verilir. Deməli namazı qılmışdı, bayram namazını qılmışdı, ə, xütbəni verdi və xütbədən sonra endi və bir qoç özü üçün ayırdığı qoçu götürdü və və dedi Bismillah vallahu ekber. Allahın adıyla Allah en büyüktür. Sonra dedi: Bu mənim və mənim ümmətimin adından. Allahım bu mənim və ümmətimin adından kəsirəm, dedi kəsti. Bu İmam Tirmizinin rivayet etdiyi Cabir ibn Abdullah'tan olan versiyadır. Bunun diğer versiyası da vardır ki, Aişe radıyallahu anhadan rivayet olunur. Orada da eyniyle bu sözü biraz farklı şekilde demişti. Bismillah, Allahu Akbar. Allahümme takabbel min Muhammedin ve Ali Muhammedin ve min ummeti Muhammedin. thumma bihi. Ee, Allah'ın Resulü sallallahu aleyhi ve sellem Aişə rəziyallahu anha deyir. Bir qoçu yerə uzadaraq və ayağı dizini onun baş-başına dayadı, boynuna dayadı və dedi: "Bismillah. Allahım, qəbul et bunu məndən və mənim ailəmdən və ümmətimdən və mənim ümmətimdən." Ə deməli Allahın Rəsululu sallallahu alayhi və sallam qurbanlığı kəsərkən Məhəmməddən və ailəsindən Məhəmməddən və ümmətindən qəbul et, Allahum demişdi. Ə deməli bu icazəlidir. Ona görə də ə bizlərin bu günlərdə kəsdirəcəyimiz qurban üçün əgər özümüz kəsiriksə, yəni öz əlimizlə kəsiriksə deyirik bismillah Allahu akbar. Ümumiyyətlə qurbanda və qurbandan kənarda da heyvan kəsiləndə vacib olan budur ki bismillah deyəsən. Bismillah demək vacibdir. Yalnız insan bilməsə, unutsa həmin heyvanı yemək icazəlidir. Amma bilərik ki, bismillah deməyi bir kəsse həmen heyvan yeyilmir. Çünki Allahın adı çəkilmədi üzərində. Ona görə də heyvan kəsəndə bismillah demək vacibdir və iti kəsici alət ilə kəsmək vacibdir. Qalan işlər isə vacib deyil. Qibləyə tutmaq, qibləyə tutmaq müstəhab əməldir, vacib deyil. Birdəm qibləyə tutmasan heyvan murdar olmur, təmizdir, yeyilir. Deməli vacib olan budur ki, Bismillah deilsin və iti bir şeylə kəsilsin. Və kesənin də müsəlman olması. Deməli qurbanlıqda ən doğru olanı budur ki, əgər özümüz öz əlimizlə öz heyvanımızı kəsilsə, heyvanın əli ayağı bağlandıqdan sonra, üzü qibləyə qoyulduqdan sonra deyirsən Bismillah Allahu Əkbər. Allahum bu qurbanı məndən qəbul et. Əgər özün kəsirsənsə deyirsən, bunu məndən qəbul et. Və ya xodda adını deyirsən. Allahum bunu filancəs filancə oğlundan qəbul et deyirsən. E, əgər başqasına kəsdirirsənsə, yəni o adam özü qəssab tutub ona kəsdirir. Ya qadındır başqasına kəsdirir. O zaman kəsdirən adamın özü niyyətini tutur bu şəkildə ki, Allahım sənin rızan etsin, qurban kəsdirirəm. Kəsən adam isə Bismillah Allahu akbar deyir, heyvanı kəsir, heyvanı kəsəndən sonra deyir, Allahım ondan qəbul et. Allahumma taqabbal minhu. Allahım ondan qəbul et. Yəni özü mən mən kəsməmişəm. Yəni bunu kim kəsdirib ondan qəbul et. Burada məsələ Allah'a nə isə izah etmək deyil. Zaten Allah Subhanahu taalaya hər nə aydındır. Sadəcə olaraq şəriətdə bu icazəli görülmüşdü. Yəni Allahın Resulü sallallahu alayhi və sallam heyvanı kəsərkən bunu demişdi. Ona görə də dəyərli müsəlmanlar, biz bilək ki, heyvan kəsdirəndə vacib olanı bildik ki, vacib olanı nədir? Vacib olanı budur ki, Bismillah Allahu Akbar de və iti kəsici aləti ilə kəs. Bu vacibdir. Amma birdən biri addəməsə belə bu bir şey dəyişməz. Qibləyə doğru tutmasa belə, səhv etsə, xəta etsə bu bir şey dəyişməz. Heyvan təmiz sayılır. Və ondan sonra xalqımızda olan bəzi yanlış adətlər də vardır. Qurban kəsərkən görəcəyi işlərdir. Misal üçün bıçağa oxumaq. Gedirlər, eee, dindarlar, cuyo bıçağa bir şeylər oxuyur. Bu əslində görün nə qədər bizim xalqımızı köhnədə dindarlar aldatdılar. Bilirsinizmi, bu bıçağa oxumaq hardan qalmışdı? Eee, təbiidir ki, bir molla bir kəttə Bir molla var, iki molla vardırsa bütün kənd əhlinin kəsdirdiyinə bunlar çatdıra bilməzlər. Ona görə də bunlar evlərində oturub insanların bıçaqlarına oxuyub hərəsindən 5-10 manat bulalırdılar. Ki bıçağına oxudum. Güya ora elə bir şey oxuyub ki, onu o adamın özü oxuya bilməz. Subhanallah. Məcər heyvan kəsdirən Bismillah Allahu akbar deyə bilmir. Bunu deyə bilməyəcək birisidirsə, heç ona qurban düşmür ki, o müsəlman deyil. Yəni bir müsəlman Bismillah Allahu Akbar deməz. Bunu niyə molla deməlidir ki? Özü də nəyə bıçağa oxuyur. Görün nə qədər insanları aşağıladılar. Görün nə qədər insanlara sayğısız oldular. Yəni bir cibini doldursun deyə evində oturub bir kənd insanı üçün e, bıçağına oxuyur və alırıq cibinə qoyur və cəmahat da gedir heyvanını kəsdirir və heç kəs də araşdırmadan, sorğuulamadan qapılarında düzülüb gözləyirlər ki, bir-bir bizim bıçağımıza oxuyacaq. Yəni bax bu yanlış inancdır, batil inancdır. Aldadırlar insanları. bıçağa oxumaq yoxdur heyvanın başı üzərində qalınar. Heyvanın başının üzərində oxunar. Özü də canlı canlı orada qalıp oxunur. Və sonra bəzi adətlər var idi. Heyvanı kəsərkən güzgü heyvanın üzünə doğru tuturdular. Ola bilsin gənclər bunu bilməsin. Biraz yaşlı olanlar və bunu görüb bilər. Güzgü tuturdular. Heyvana şirni yedizdirirdilər. Heyvanın başını həna qoyurdular. Yəni qurbanlıqdır deyə. Bunlar hamısı xalqımızın etdiyi E, dində olmayan adətlərdir. Və bunlardan uzaq durmaq lazımdır. Bu adət deyil və bəziləri heyvanı e, bəzəyir. Yəni heyvanın ən gözəl görüntüsü Allahın yaratdığı görüntüdür. İnsanlar özlərini bəziyə-bəziyə Allahın göründ yaratdığından çıxdılar kənara. İndi də heyvanlara sirayət eləyib bu adət. E, yəni bunların heç biri yoxdur. Sadəcə olaraq heyvana hörmət etmək budur ki, onun biri-birinin yanında kəsmə. Yəni bu heyvan o biri heyvanı görməsin, kəsilməsini. Heyvan həyazan keçirdir və qan bədənində donur. Ona görə də görməsin, hörmət budur. İti bir şeylə kəs, Bismillah Allahu Əkbər deyə kəs. Bəli, dəyərli müsəlmanlar, kim özü kəsirsə, Bismillah Allahu Əkbər deyir heyvanını kəsir və sonra deyir: "Allahım, məndən qəbul et." Və kim də başqası üçün kəsirsə, kəsdirən adam sadəcə olaraq niyyətini tutur. E, kəsən adam "Bismillah, Allahu Əkbər" deyir, heyvanı kəsir. Kəsdikdən sonra "Allahım, bunu ondan qəbul et." və ya hətta adını deyir: "Bunu Filancəz Filancəz oğlundan qəbul et." deyir. والسلام عليكم ورحمه الله وبركاته